Bakının Yasamal rayonunda su borusu partlayıb. Bu barədə Azərsu Açıq Səhmdar Cəmiyyəti məlumat yayıb. Belə ki, 52 Alatava və 82 Qərb mərkəzi su anbarlarına əlaqələndirən 1400 mm-lik magistral su kəmərində bugün səhər saatlarında qəza baş verib. Dərhal 52 Alatava su anbarında nasosların fəaliyyəti dayandırılıb. Bakı Su Kanal və Yasamal rayon Su Kanal idarələrinin qəza briqadaları, Fövqəladə Hallar Nazirliyinin müvafiq qüvvələri hadisə yerinə cəlb olunub. Hazırda Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin texnikaları vasitəsilə ərazidən suyun çəkilib kənarlaşdırması işləri həyata keçirilir. Məlum olduğu kimi, bugün səhər saatlarında Bakı şəhəri, Yasamal rayonu Əsəd Əhmədov küçəsində yerləşən 1400 mm-lik magistral su kəmərində qəza baş verib və nəticədə ətrafı su basıb, deyə Nazirlikdən bildirilib. Qeyd olunub ki, məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin müvafiq qüvvələri su basmış yerlərdən suyun çəkilib kənarlaşdırılması işlərinə cəlb olunub. Gördüğüm bak, bir sürü. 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 Bir sür